Ay Rauf, Ceyhun, bu cəmur oğullarım size bir hediye var, yeni il hediyesi. Ceyhun, ne dersin? Sağ ol, sen ne dersin? Bu kardeş olmuşam, Rauf gel. Gələ bilmə, iPhone 6-nı. Gələ bilmə. Əlim mən görsən işləyir. Bu da sənin oxuyacağın üçün. Gördün? Gələ daş, daşı qaldı əlimdə, götür bu dərdə. Bu nədir, dədə? Buna iPhone 6 məbul. Haa, qoz, şimdi telefonu var, qırılmadı, gördün? Gördün, kırılmadı. Ama iPhone 3'ü kırılardı. Qədrin bilmirsiniz, dədənizin qədrin bilmirsiniz. Sağ ol, hayata deyirəm. Bilmirsiniz, qədrin. Ağlama, şölə. O da yaxşıdır bu. Oy, telefon qoyuz da, gəl yanıma gülüm. Gəl yanıma gülüm, bəbə. Çox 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 ötürülmüş. Ne dersin? İşte, yaxşıdır. Yaxşıdır, işler. Dəstər nə tercih edin? Normaldır, həmşəkdir. Rubli nədə olur, rubli? 4-dən 5 dənə, bir dənə də üçün var. Üçün var? Bir dənə. İngiliz. Çalış olur, güzəl. Qoymadın, həmən məşqədə İngilizsin dərsə, hə? Çalış olur, güzəl. Mənə nəzər olur. Demə, bağışda, mən tələfdiyəm, bəyim. Bak ki, sən üzr üstə. Bundan bu qayət ola. Hə, yox, narahat olur. Tuvalətə get, gəl də. Bu qayət ola, güzəl. Hə, get, narahat olur. Ata da yok. Oye! Su götürdün mü toptun? Nasıl? Ne? Oye! Sizin ne götürdün sen? Hayır. Değil ki. Sen su götür şu dövün. Oye! Kudur sen nasıl? Su götür sen nasıl? Sən dər çoxuyan vaxt bu sigaret nədə? Sigaret nədə? Özdə axtanın cibindən götmürsən. Yolları səndən götürməmişəm. Göt, göt olmasa, üzündə su olsun, gecində çək, evin içə su götürsən sənə. Özdə axtanın cibindən götür. Ayıb olsun, ə sənə, ayıb olsun. Bu yarımçı söndürmə özdə. Salam, məlum. Salam, salam. Hə, məlumə sizsiniz? Sağ olun. Bəli, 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 Ceyhun var deniyəm. Haa, Ceyhun oğlu. Necə yəni dərslər gəlmir? Necə yəni dərs oxumur? Elə mən o hər gün özüm əlimə durğuzub göndərəm məktəbə. Haa, oxumurmuş. Mən bu araşdırdım əlimə çox sağ olun, mənim məlumatlandırdığınız üçün. Çox sağ olun. Çox sağ olun, mən bunu maraqlandım. Ceyhun, gəl bura, gəl bura. Dərs oxumursan, həsə? Həllatıyam, yəməm. Nətər həllatsan, həsə məlimə məzən gelir deyir. Həllatıyam. Pıl qazanmaq istəmirsən, həsə? Var olmaq istəmirsən, həsə? Mən dəliyə niyə edirsən, həsə? Nəsə vurur gedir, vurma, həsə? Vurum sə? Yox, baba, vurma. Nə olmuşsun, burda? Yox, baba, vurma. Nə olmuşsun burda? Get al. Nə, o maşın? Hə. Evə, dur görəm, mən, sən get dər soq, hə? Dər soq, hə? A, maşını vurdum, gəl köməklə. Oy, oy, aç ki. Hə. Nədir? Mahnəyə bulasın. Bəşir dövcə. Yaxşı. Bu nə otur işte, hə? Özünü ahtı o hürmət edin, mən başqasına ötürüm hürmət edinəsin, nəsə? Bağışlar. Hə, bu nədir? Takmasan qulağıma belə, hülyalardasın. Ay kişi, o nədir naşinik, maşinik? Qulaq qarab edən şeylər damısı. Gidat fəri bir şey oku, nəsə oku, nə bir klasik manları qulaqası. Bu nədir, hə? Üz qoşub, pitika, pitika, pitika bu. O nədir, hə? Atın, elə demə da, sən deyə hər nəşinik mühəndisi var, hə? Böyük kiçik hörmət elə, hə? Uzanmışsan belə, o takırsan, görmürsən, eşitmirsən, mən girdiyimi sənə, hə? Oğul, məsləhət verəm, mən düz başa düş. Başa düşsən? Başa yaxşı. Bax belə, axırıncı dəqiq olsun. Yaxşı. Bax belə.
Oy. Sami. Oy. Oy. Sən niyə yatırsan, ha? Saatda xəbərin var, sən? İmkan ver, yatmaz. Saatda xəbərin var, dedim sən. Ay, dədə, imkan ver, yatım sənə zəvə. Ay, dəs, məktəb, ay. Buraya qal, buraya qal, məktəb. Ay, ləbə, sadəl olsan. Bax, sadə bir. 9 olmayıb elə, imkan verir. Ha, dəs, saat 8-də başlayır, 9-da duraqa gülür. Həncəni. Ha, duraqa. Yıxım tökür. Elə duraqa. Həncə yatmışam, imkan verir. Duraqa deyirəm. Durmursan sən? Durmursan sən? Hə? Gözlə sən durmursan. Uaaaaa!